Ermənistan ordusunda xaos və korrupsiya halları artıb. İstintaq əməliyyat yoxlamaları zamanı dövlət əmlakını mənimsəmə, saxtakarlıq və korrupsiya halları aşkarlanıb. Araşdırmalar nəticəsində şübhəli şəxs qismində təqsirləndirilən 2015-2021-ci illərdə 3-cü ordu korpusunun sabiq komandiri Qriqori Xaçaturovun yenidən həbsi tələb olunur. Erməni mətbuatının məlumatına görə Xaçaturov korrupsiyada, dövlət əmlakını mənimsəmədə və Müdafiə Nazirliyinin balansında olan hərbi hissə ərazisini özünükləşdirməkdə təqsirkar bilinib. Bir sıra ağır cinayətlərdə şübhəli bilinən digər general isə Müdafiə Nazirinin sabiq birinci müavini Haykaz Bağramyandır. Adı küllü miqdarda korrupsiya və rüşvətdə hallanan Haykaz Bağramyan 1991-94-cü illərdə Xocalı cəlladı Serjik Sarkisyanla Azərbaycanlılara qarşı vəhşiliklər həyata keçirib. Yeri gəlmişkən keçmiş prezident Serj Sarkisyan da eyni maddələrdə ittiham olunur. Onun növbəti məhkəmə prosesi yanvarın 24-də baş tutacaq. Kənd Təsərrüfatı Nazirliyində aparılan kompleks yoxlamalar zamanı keçmiş prezidentin sabiq Kənd Təsərrüfatı Naziri ilə əlbir olaraq saxta sənədlər əsasında mənimsəmələrə yol verdiyi aşkar edilib. David Nuraşvili, Rövşən İlyasov, ASTV Xəbər.